Birinci sualdır. Müəllimin öz adını möhkəmləndirməsi bu ikinci sualdır. Müəllimin peşə nüfuzunu möhkəmləndirməsi, müəllimin peşə nüfuzunu üzə tutması, hamısı nədir? Uca, cı, ictimai etimad, xələl, loyallığa aiddir. İctimai etimad budur ki, müəllimin öz səhvini özü düzəldir. Başqa birinə artıq buna irad tutmağa ehtiyac yoxdur. Bu ictimai etimaddır. Və yaxud da müəllim həmişə YouTube-damı, Facebook-damı məktəbləri haqqında bir şaya yayılanda orada düzgün məlumat verir ki, bizim məktəb yaxşıdır, belədir. Ancaq öz məktəbini tərifləyir ki, qoy məktəbimizin adı uca qalsın. Həmçində ki, Instagrama falan düzgün məlumat verir, düzgün məlumatlandırır. Baxın, polisə məlumat vermək qanunsuzluğu yerinə etməkdir. Polisə düzgün məlumat verdi, qanunsuzluğu yerinə yetirdi. Polisə səhv məlumat verdi, qanunsuzluğu pozdu. Amma internetə, sosial şəbəkəyə düzgün məlumat verdisə, ictimai etimadı yerinə yetirdi. Sosial şəbəkəyə səhv məlumat verdisə, ictimai etimadı pozdu. Aydındırmı? Müəllimin özü öz səhvini tez bir zamanda aradan qaldırıb bərpa eləməsi oldu ictimai etimad. Bir də var ki, müəllim özü səhvini görmür. Tutaq ki, mən müəlliməm, məndə bu hal olub. Mən jurnalda bir səhv eləmişəm. Bunu ağartmışam ağarıcı ilə, il 20-də mən bunu eləmişdim. Gəldi mənə bunu məktəbin müavini irad tutdu ki, Aytəkin müəllimə, məktəb jurnal məktəbin əmlakıdır. Bunda ağarıcı eləmək olmaz. Bir vaxt mən o müəllimə deyim ki, mən o boyda kurikulum müəllimiyəm, mən o boyda şəxsiyyətəm, siz kimsiniz ki, mənə irad tutursunuz. Bir vaxt ki, mən bunu deyim, o da qayıdıb deyər ki, nə mədəniyyətsiz insandır. Mən buna insan kimi söz deyirəm ki, bu nə eləyir? Bir də var ki, mən həmin səhvdən nəticə çıxardım. Bir də həmin səhvi eləməyim. Artıq bu mənim nəyimdir? Mədəni davranış göstərməyimdir. Yəni bizə bir səhvimizi tuturlar. Biz bu səhvi qəbul eləyirik. Bir də heç vaxt həmin səhvi təkrarlamırıq. Normal qarşılayırıq da ki, mən bu səhv eləmişəm. Sağ olsun ki, mən bunu irad tutdum. Mən bunu düzəldim, bir də eləməyim. Bu oldu mədəni davranmaq. Bir də var ki, mən deyirəm ki, tutaq ki, bir müəllim o birinə səhv tutur, qayıdıb deyir ki, sən də mənim kimi müəllimsən. Direktor deyirsən ki, mən səhv tutursan. Sən kimsən ki, öz işinə qarış. Artıq o da deyir ki, nə mədəniyyətsiz müəllim deyək. Bir də söz danışmaq olar. Artıq mən ona kobud cavab vermiş oluram, düzdürmü? Bu isə və yaxud da kobud cavab verməsəm də, mən bir də qayıdıb həmin səhvi eləyirəmsə, qayıdıb deyir ki, heç bu mədəniyyəti yoxdur. Biz buna dedik ki, bu səhvdir. Qayıdıb bir də bunu eləyirik. O da müəllimlər artıq. Yəni ha ona kobud cavab verirəm, səhvimi qəbul eləmirəm. O da onun pozulmasıdır. Bir də var ki, kobud cavab vermirəm, amma həmin səhvi bir də eləyirəm. Artıq o mədəniyyət davranışının pozulmasıdır. Amma səhvimi özüm düzəltdimsə müəllimlər, oldu ictimai etimad. Aydındırmı? Sonra müəllimlər var bizim burada konfidensiallıq. Bu da müəllimlər artıq bunun adı dəyişib. Bu da olubdur şagirdlərin şərəf və ləyaqətinə, bir də hüquq və azadlıqlarına hörmət. Bununla peşəkarlıq müəllimləri artıq birləşiblər. Amma siz bunu mən deyən kimi anlayın, mən atdığım kimi anlayın. Bir də çevirəndə bilin ki, adı dəyişib. Konfidensiallıq budur ki, müəllimin uşağın tutaq ki, qonşusudur, uşağın qohumudur, uşaq buna sirrini verib. Müəllimin bu sirri hamıya yayması, hamıya deməsi. Təbii ki, əgər ortada cinayət işi, polis qarşı biləcək hallar, şagirdin ziyan görəcəyi bir hallar yoxdursa, müəllim uşaqla olan gizliliyini, valideynlə olan gizliliyini qorumalıdır. Başqa birinə bunu deməli deyil. Uşağın sirrini, uşağın bullyinqə məruz qalmasını, uşağın intihar eləməsini bütün şagirdlərlə müəllimlər bölüşmək düzgün deyil. Bunu müəllim ancaq uşağı intihar eləmək istəyibsə, psixoloqa bildirir, direktora deyir və uşağın valideyninə deyir və uşağı direktora yönləndirir. Amma digər uşaqlar və digər uşaqlar bunu bilməli deyil. Yəni gizlilik budur ki, müəllim sir saxlasın. Hətta deyir müəllimin valideyn iclasında bütün valideynlərin yanında uşaqların bir səhvini deməsi yanlışdır. Bu bizim ilk sualımızdır. Böyük bir siyasi yoğun sual buyurur ki, 5B sinifinin valideyn iclası idi. Valideyn iclasında sinif rəhbəri Günlar müəllimə Günay adlı qızın səhvini bütün valideynlərin yanında deyir və valideyn pərt olur. Müəllim burada nəyi pozub? O uşağın səhvini hamının yanında deyirsə artıq gizliliyi pozur. Deyir ki, artıq valideyn iclası belə olmalıdır ki və xaizdə belədir. Elə bil ki, məktəb boş olanda 10 ilə tutaq ki, sinifdir də, 5 sinif olsun. Hər fən müəllimi oturur bir sinifdə. Hər fən müəllimi oturur bir sinifdə, valideynlər növbə ilə tutaq ki, biri gedir kimya yanına, biri gedir fizikanın, biri biologiya, biri coğrafiya, biri tarixin yanına. Sonra onlar növbələşirlər. Bu çıxdı biologiyanın yanına, getdi bu tarix müəlliminin yanına. O biri getdi biologiya müəlliminin yanına. Artıq hər müəllimin otağına fərdi formada girirsiniz, öz uşağınız haqqında məlumat alırsınız. Həmçinin də ki, sinif rəhbərinin yanına. Axırda da girsən sinif rəhbərinin yanına, növbə ilə uşaq haqqında məlumat alırsan. Budur. Sinif iclasının valideyn iclası belə olmalıdır. O ki, qaldı başqa valideyn iclasına ki, bir tədbirlə falan bağlı məlumat veriləndə, bəli, bu hamı ilə bir yerdə ola bilər. Amma uşaqların səhvini, düzünü, qiymətini demək üçün müəllim bu uşaqların valideyninə tək-tək məlumat verməlidir. Amma tədbirlə bağlı olanda bəli, ümumi olmalıdır. Həmçinin ki, mütəmadi olaraq pozitiv valideyn iclası keçirilməlidir uşaqların yaxşı tərəfini vurğulamaq üçün. Bəli, uşağın yaxşı tərəfini vurğulamaq üçün
artıq keçirilə bilər hamı ilə bir yerdə. Amma pis tərəfə vurğulamaq üçün hər valideyni müəllimlər fərqli qəbul etməlidir. Cümləyə baxdım. Gizliliyin pozulmasına aid bir nüans varsa bu nə oldu? Tapdın ki, gizlilikdir. Adı nə oldu? Şagirdlərin şərəf və ləyaqətinə hörmət, etik davranış prinsipi. Müəllimlər, bu da mənim sizə etik davranış şahid olan dərsim.